Mən Sumqayıt şəhər sakini, Qasım Vatəzəyə güc ziyarətin qızı. İllərdir ki, 2012-ci ildən prezidentimizə müraciət elədim məktubla, telegramla, heç bir kömək almadım. Ancaq ki, məktubları hamda şikayət eləmiş görə göndərdilər, oradan sizə rəyinizə baxılacaqdır. Bu sözdən başqa heç bir şey olmadı. Fuad Ələsgərovun dəfələrlə qəbulunda olduq, köməkçilər dedi, bu saxtakarlığa heç bir qanun göz yummaz. Harada şikayətə getmiş görə göndərdə düzgün baxılacaqdır, ancaq baxılmadı. Əlacım kəsilib, üzrə axırıncı ayları sosial şəbəkələrə çıxmışam mən. Ki, bəlkə prezidentimiz görə, vitse prezidentimiz görə. Dəfələrlə müraciət edirəm, ancaq ki, hələ heç kim maraqlanmır. Nə icra başçımız maraqlanır, nə baş prokurorluq maraqlanır, nə Ramil Yusubov maraqlanır. Sizə üzümü tutur prezidentimiz, yalvarıram sizə. Tək qızam, mənim heç kimim yoxdur. 5 uşağım var, 5 uşağımın da gedən yeri yoxdur. Bir ata-ana evindən başqa heç kimi yoxdur ki, bunlar bugün bu bayramda bu qohumu elə getsin, kimisə evinə gir. Heç kimləri yoxdur. Sizə yalvarıram, sizin uşaqlarınıza da yalvarıram, yoldaşınıza da yalvarıram, xahiş edirəm. Mənim bu məsələmlə bağlım banaqlanasınız. Xalqımızın o qeyrətli oğlanlarına da yalvarıram. Qanunu bilənlərə, yəqin ki, hüquqşünaslara da baxırlar. Maraqlansılar, evi satılır. Forma 2 arayışı saxta, bu təsdiqlənibdir. Amma nədənsə, prokurorluq geri qaytardı, cinayət üstünü açdı, dedi saxtadır. Bu saxtalıqlar da ki, evi adına keçirən adam tərəfindən olub, bir də evimizdə şuda işləyən adam tərəfindən olublar, təsdiqləndi. Qərar müddət keçdiyinə görə, dedilər müddət keçibdi, qərar verdilər. Sonra həmin qərarı ləğv verdilər, 8 mart günü bizə qərar gəldi ki, ləğv oldu, təzdən cinayət işinin başlanmasına qərar. Ancaq açmırlar. Getdi müstəntiqin qəbulunda da oldum. Dedim ki, forma 2 arayışı təsdiqlənib saxta olduğu. Bizimkilər yuxlanıbdır. Dilicani Seyirman bizim evdə üstüda işləyibdir. Dədəsi onun oğludur. Onun imzası, yoldaşımın yerinə qol çəkibdir. Açıqlamasımla deyirəm. Onun imzası, onun əl yazısı, ekspertizə getsin. Niyə getmir? Niyə dayandırırlar? Yenə rüşvət, yenə pul. Bəsdir, biz də Azərbaycanlıyıq. Gedək başqa dövlətdən kömək misə, istəsək eləyəcəklər, kömək eləyəcəklər. Bu dəqiqə heç birimizin qeydiyyatımız yoxdur. 5 uşağım, özüm qeydiyyatsız qalmışam. Bizi qeydiyyatdan da çıxardılar. Evimi kirayə veribdir. Faizə verən adamdır. Neçə dən evlər var? Kirayə verib pul qazanır, püsatçıram. Niyə qanun maraqlanmır? Niyə yatırlar axı? Yoxsa xoş gəlmir qanun üstünü açmaq, alıb yediklərini geri qaytarmalı olacaqlar. Hakimlərimiz elədi, pisliyi elədilər. İndi demirəm ki, onu eləsinlər. Mənə dəyən zərər, mənim gedibdir əlimdən. Maddi zərər, prokurorluq ondan açsın cinayətini. Niyə açmırlar? 178-ci maddə. 178-ci maddə. Kirli miqdarda pul mənimsəmə ilə açılmalıdır. Mənim evimiz bunlar məqs elə bil ki, bu işdə belədir ki, elə ki, qabaqcadan planlı şəkildə bu arayışı saxtalaşdırıb, bu arayışla, elə bil ki, bu arayış olmasaydı, bir sözlə də bu alqı satqı baş tuta bilməzdi. Bunlar da bunu planlı şəkildə əlbir olaraq bu arayışı saxtalaşdırıblar. Bu da ki, prokurorluğumuza, polis idarəsinə şansı da ki, subutdur ki, 178-ci maddə ilə bu iki adamı məsuliyyətə cəlb eləməlidirlər. 178-ci maddənin bütün birinci bəndi, ikinci bəndi, üçüncü bəndi hamısı daxil olmaqla bunlara iş düşür də. Bir ailəni evsiz qoymaq planlı şəkildə, küllü miqdarda pul mənimsəməkdir. Xahiş edirik, göz yummayasınız. Dəfələrlə icra hakimiyyətinə qəbula getdik, biz belə işlərə baxmırıq. Zakir Fərəcov televizorda, nə bilim, YouTube kanallarında hamısı deyir ki, vətəndaşları qəbul edir. Bunlar necə qəbul edirlər? Dəfələrlə getmişik, polis qapıda duran polis bizi belə qovmaqdan betər edib. Zakir Fərəcov belə, və Sumqayıt şəhər sakini. Kimə müraciət eləməlidir, kimə dərdini deməlidir? Zakir Fərəcov bizim dərdimizi bilməlidir ki, yuxarılara da məlumat verməlidir. Prezidentimiz eşitmir, Mehriban xanım eşitmir, bəlkə də eşitmirləri, biz bilə bilmərik onu. Amma niyə sosial şəbəkələrə baxmırlar? Bu dəqiqə bütün hər şey sosial şəbəkələrdən yayılır.